Mingəçevir şəhərində iki nəfəri bıçaqlayan şəxs saxlanılıb. Reportaj istinadla xəbər verir ki, hadisə dekabrın 4-ü saat 20:00 radələrində şəhərin Ayşıl kafesində qeyd alınıb. Belə ki, Ömər Alxanov və Fikrət Əhmədovun Novruz Bədəlov, Ruslan Hüseynov və Hüseyn Həsənli ilə aralarında dava düşüb. Nəticədə Bədəlov üzərində gəzdirdiyi cib bıçağı ilə Alxanovla Əhmədovu bıçaqlayıb. Faktla bağlı Mingəçevir rayon polis şöbəsində Cinayət Məcəlləsinin 126.1 qəsdən sağlamlığa zərər vurma maddəsi ilə cinayət işi açılıb. Bədəlov şübhəli şəxs qismində saxlanılıb.